Salam, hər vaxt olsun, gözəl YouTube izləyicilərim. Mən Maksud Mahmudov həmişəki kimi sizin qarşınızdayım. Bu günləri yenə bəzi məsələlərə toxunmaq istəyirəm. Hamımız gördük ki, bir 7 gün olar Azərbaycanın şanlı ordusu doğrudan da qələbə zəfərini çaldı və 7 dənə beqeyrət qorxaq ermənilərdən rayonlarımız geri alındı və atəşkəs yandırıldı. Sən deməklə, Qarabağ ikinci döyüşü toya getməliymiş. Sən demə, Azərbaycanın icra rayonlarının icra başçıları və Bakı şəhərinin icra başçıları rayonlarının Qarabağda şəhid olanların ailəsinin evini sökməkdə, şəhidlərin evini sökməkdə, yaralıların, qazilərin evini sökməkdə, vuruşanların evini sökməkdə üçüncü qazi, şəhid döyüşkən balaları müharibəsinə başlayıblar. Deyəcək, Maksudun başı xarab olub. Maksudun başı xarab olub, müfaqla deyəcəm. Son bir həftədə sağ olsun Avropada yaşayan bu bloggerlər, onlar işıqlandırdılar ki, icra başçılarının, SOKAR'ın işçilərinin 2-ci Qarabağ döyüşündə şəhid ailələrinə və qazilərə qarşı necə evlərini söküb haqsızlıqlar edirlər. Hələ onlar işıqlandırdılar. Bakı mətbuatı bu haqda hiss edilmir. Qorxur axı. Onda bu necə olur? İlham Əliyev ilə Azərbaycan prezidenti ilə Mehriban xanım deyirdi ki, bütün şəhid ailələrinə güclü yardım olacaq. Qospitalda görüşəndə qazilərlə, yaralılarla şəxsən Mehriban xanım və İlham Əliyev qayıtdı ki, hamımız necə lazımdır qayğı göstəriləcək, qazilərə, şəhidlərə ev veriləcək. Gözəl, gəl bu xırdalıyaq. Lənkəranın icra başçısı Taleh Qaraşov, korrupsioner, anadan olandan elə bil ki, icra başçısı sənin kürəyivə yazılır. Səni Neftçala, Astara, Kürdəmir zəmatı necə korrupsioner olduğu gözəl tanıyır. Əbbi qeyrət. Səhv eləmirəmsə, Fərəcov Əflatun şəhid, Allah qəni qəni rəhmət eləsin, gəlir ora, deyirsən, yox, bu şəhid deyil, avariya düşüb, açıb bədənində 3 dənə güllə yarasını görəndən sonra sənin bədənində olsun. O Yelmar var idi, ona atılan güllənin biri sənin alnına dəysin ki, müsəlman ailəsində cənazəni təzdən kəfəni söküb baxmırlar. Sən gör necə onların ailəsinə zülüm vermişsən ki, sənə o güllə yaralarını gözlərə soxdular. Ay beqeyrət, ay korrupsioner. Ondan sonra deyirsən, hə, şəhid adı vermək lazımdır. Niyə qarşı duruma yaradırsan? Niyə bugünkü gün təzə çıxmışıq? Biz 10 gündə öl müharibədən çıxmışıq. Niyə qarşı duruma yaradırsan hamı ilə? 14 da cəmaat bu dəqiqə ilan vuran deyir, alaçatıdan qorxur. Hamımızı zəhəmli deyəm ki, bu nə idi bu Qarabağ döyüşü? Niyə qarşı duruma yaradırsan? Hə, Qaraşov Taleh, beqeyrət oğlu. Bunu qoyduq bir yana. Rövnən Abdullayev, SOKAR'ın böyüyü. Bu yaxınlarda mən şəxsən danışmışdım. Səhv eləmirəmsə, Hövsan qəsəbəsində iki qardaş, şəhid Nəcəfovların, 2-ci Qarabağ döyüşündə Füzulidə rəhmətə gedib, onların hasarını söktürdü sənin asabələrin. Sənin balon şəhid olaydı, balovun hasarı sökləydi, görüm neyini yərdi, nə rövnədi. Ay be qeyrət, ay fetocu, sən ancaq Elvin kimləri Ukraynanın sokağının əlindən Bakı apartdıra bilərsən. Ay, mən də partilizəsən gizlətəsə. Ay, oğraş. Niyə belə eləyirsiniz? Bunu da qoyduq durağı. Masalının icra başçısı adı o beqeyrətin şərəfsin yadımdan çıxıb. Şəhidi dəfin eləməyə aparanda masallı cəmaatı bilir. Hamımız bilirik ki, cənub zonası Qurana çox bağlıdır, dinə çox yaxındır. Mərsiyə deyir gedəndə yığışdırmışsan həmin o üzündə iştirak edənlərin hamısını bölməyə apartdırmışsan. Bunun haqqında mən də danışmışam, hamı da danışır. Bunu da qoyduq qırağa. Hə, Suraxanın icra başçısı. Səhv eləmirəmsə, İmam Qurbanov bu döyüşlərdə şəhid olub. Gedəndə ev tikib Binə qəsəbəsində qanlı. Hə, əzəzov. Qoymamışsan, əsabələrin gəlib söktürüb. Mən o biri icra başçıları cəmaatın dediyindən mənə gələn məlumatdan danışmamışsa, sən be qeyrəti mən tanıyıram. Yasamar rayonunda, sən Yasamaldan gedibsən Suraxanı rayonundan. Donquli Naxçıvanlara qurban olum onların sözüdür. Mirzə Fətəlidə iki mərtəbəli bir evim var idi.
əlindən aldız. Onu abrisovka eləmək üçün şəxsən mən Jekin müdürü Osmanla sənə 20 min pul göndərdim. Qoymurdun abrisovka eləmək. Yaraşığı eləmişdim. Və tikmirdim ki, 20 min aldırdım məndən. Ay be qeyrət, Sovetski cəmaatı əlindən qan ağlayır. Əzəzov, ay oğraş. Sən Sovetskidə cəmaatın evinin pulunu çıxardıb, hamısını kəsə-kəsə özü adam elədin. Yalandan göstərib qovdular. Atlar orada məscid var idi orada. Məscid səni sökmüşdü. Amma bunları bilir də. Məscid kim söktürdü, neynədi. Ay oğraş. Bu nədir belə şəhidin evlərini sökürsüz? Zabollarını sökürsüz? İlham Əliyev prezident oradan deyir qayğı eləmək lazımdır, şəhidlərə ev vermək lazımdır. Birinci vitse prezident deyir şəhidlərə qayğı olmalıdır, ev verməlidir. Buradan amma bir həftənin içində Lənkəranın icra başçısı, Masallının icra başçısı, Suraxanın icra başçısı, Sokarın böyüğü şəhidlərə elədiyiniz qayğı, elədiyiniz hörmət. Yalan danışıram, deyin yalan danışırsınız. Əlbəttə ki, bu yaxınlarda bir qazı var idi, Səfər Əli Dünyamalıyev, çıxıb efirdən deyir ki, qurban olun, məni döyürlər, Abbasovlar, kömək eləyin də. Əlbəttə icra nümayəndələri belə şey eləyəndə, icra başçıları belə şey eləyəndə, adı vətəndaş qaziləri şəhidin ailəsinə təqdir eləyib döyməlidir də. Buradan üzümü tuturam Əli Nağıyevə, buradan üzümü tuturam Detixanın böyüyü, buradan üzümü tuturam Baş prokurora Kamran Əliyevə və buradan üzümü tuturam Azərbaycanda qeyrətli məmurlardan biri Hikmət Hacıyevə. Xahiş edirəm, belə beqeyrət icra başçılarına qulağını burun, qovun və yaxud onu töhmətləndirin ki, bizim 2-ci Qarabağ döyüşündə ürəklə vuruşan qardaşlarımızı, yaralılarımızı və qurban olan yatdığı torpaqlara şəhidlərimizin ailələrinə qarşı belə hörmətsizliklər eləməsinlər. Sağ olun, əzizləyicilər.